Salam əziz qardaşlar, əziz izləyicilər. Gördüyünüz bax, bu heyvanlar satılır. Heyvanların dölü düşüb. Bu gün sentyabrın 22-si. Heyvanların bax, dölü düşüb. Sabiyyətdən bəri 3 dənəsi doğub. Bax, gördüyünüz üçün. Bax, bax, bax. 3-ü bax, indi doğub. İndi gedirik boğazları çəkməyə. Aziz qardaşlar, bax, gördünüz bax. Bax, qardaş, bax, bunun hamısı belə yerin üstündən. Hamısı da bax, birinci qarın. Şəriyyətinin də ağzında, bax, quzu dişi, bax, bircə qarın da. İkinci qarın, birinci, ikinci qarın. Bu gecə sabah doğanda, boz şişi onu kimi. Bax, bax, aziz qardaşlar, bax. Hamısı, bax, belə vortovot doğasıdır. Bircə sabah doğası heyvanları. Bax, bunun hamısı birinci qarına qıdıl yelin. Hımsı da ay maşallah. Yetki yiyelim. Birinci, ikinci karnına. Gördüğünüz gibi ama hımsı ile vota vota doğasın. Hımsı. Almak isteyenler əlaqə nömrəsi yerleştireceği əlaqə saxlayıb gəlib ala bilər. Heyvanlar super heyvanlardır. Super damazlıq. Ha ba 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 hımsı bak elə yetki. Hımsı. Hımsı bak elə yetki. Ha ba ba. Belə. Belə. Hamısı görsün belə. Qızıl yerin. Bərəkətli olsun, doğuzdursa. Sağ ol. Allah bərəkət versin. Bax, bax, bax. Hamısı bax elə qızıl yerin əziz qardaşlar. Qiymətini də razılaşıb verərik. Köm heyvandır. Yəni qiymətində də razılaşmaq inşallah olar. Qoy, qoy, ay, dadan qaraq bezirən dinal düşdü. Qiymətini də razılaşıb verər yazır. Bir sən onları 4 olsudu. Gördüğünüz kimi süper heyvanlardı, süper. Bak hamısı ile yerin üstünde, hamısı. Bak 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 bak, doğmuş. Şimdi doğacak o da. Salam aleyküm. Hamısı birinci, ikinci karnadı. Görürsünüz, bak bak bak. Hamısı kırmızı yelin, hamısı. Hamısı kırmızı yelin, hamısı. Aziz kardeşler, bak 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 bak.